İlk növbədə hər kəsə salamlar, hər vaxtın xeyir. Mən hər kəsi xoş gördüm, yəni ki, bu bizim webinarımızda. Və bugün biz sizinlə IT sahəsində ilk addımlardan danışacaq və IT sahəsi nədir və sizin həyatınızda hansı rolu oynayacaq və hansı köməkliklər edəcək. Okey, deməli. Bizdə ilk növbədə biz sizinlə nədən danışmalıyıq? Biz sizinlə ilk növbədə danışmalıyıq bu IT-də istifadə olunan, yəni ki, hansı sahələri əhatə edir IT və ümumiyyən ki, IT bizim həyatımızda hansı rolu oynayacaq və harada köməklik edəcək bizə. Və çalışacağım sizə tam olaraq ətraflı şəkildə bu IT sahəsindən danışım və ümumi məlumatları verim ki, sizdə anlayış olsun və gələcəkdə siz onu artıq özünüz üçün istifadə edərsiniz. İlk və əsas addımlardan danışım sizə və deməli, IT-də ilk addım. IT-də ilk addım əslində məktəb illərindən başlamalıdır. Yəni ki, bu bizdə məktəbdə informatika dərslərindən başlayır. Yəni ki, biz sizinlə öyrənirik ilk növbədə kompüterin tərkib hissələri, kompüterin nə olduğunu və ondan sonra bizdə maraq yaranır bu sahəyə və ondan sonra biz bu sahədə inkişaf etməyə başlayırıq. Ümumi IT sahəsi çox geniş bir sahələri əhatə edir və bu indi hal-hazırda bizim real həyatımızda IT bizim üçün çox önəmlidir. Demək olar ki, hər bir addımda, hər bir iş vəzifəsində, təhsildə, yəni ki, bu tələbələr üçün, məktəblilər üçün, iş yerlərində, yəni ki, hər yerdə bizə nədir? Yəni, əhatə edir, həddindən artıq böyük bir sahəni. İndi burada biz sizinlə danışacaq professional olaraq, yəni ki, hansı istiqamətlərdə bizdə istifadə olunur informasiya texnologiyaları. Yəni ki, bu bizdə kiber təhlükəsizliyidir. Kiber təhlükəsizliyi bizdə əhatə edir bu ümumi kompüterlərin, şəbəkələrin qurulması, kompüterlərin təhlükəsizliyi. Yəni ki, ən aşağı səviyyədən ən yüksək səviyyəyə kimi. Yəni ki, ümumi kiber təhlükəsizliyi bu, yəqin ki, kinolarda görmüsünüz ki, bu haçan ki, istifadəçilər və s. götürüb, bilmirəm, yəni ki, kompüterdə qırırlar hamısı kodları və s. O bizdə scripting adlandırılır. Yəni ki, kiber təhlükəsizliyi bizdə scriptingdən işləyir və həmçində bizdə IT-də təhlükəsizlikdə ən aşağı səviyyəsi də var. Bu bizdə ki, qaplara hansısa bir kod zamokların qoyulması, PIN kodla biometrik cihazların sazlaşdırılması və quraşdırılması. Yəni ki, IT həm də buranı da əhatə edir. Sonra bizdə həmin bu network, yəni ki, şəbəkənin yaradılması, şəbəkənin düzgün sazlaşdırılması, yəni ki, bu dünyada biz WhatsApp, Facebook, başqa-başqa sosial şəbəkələri istifadə edərək məlumatları ötürürük ümumi, yəni ki, Azərbaycandan ötürürük onları ABŞ-a, Yaponiya və Afrika, yəni ki, Afrikanın ölkələrinə və bunlar hamısı şəbəkəçilərin işləməsindən, yəni ki, asılıdır. Yəni ki, şəbəkəçi administratorlar, şəbəkə administratorlar onlar hamısını düzgün olaraq sazlaşdırırlar, qururlar ki, bizim məlumatlarımız hamısı ən qısa yollarla Azərbaycandan gedib çatsın ABŞ-a. Yəni ki, bu əslində insanların çoxu fikirləşir ki, məlumatlar və s. hamısı kosmosdan gedir. Əslində, bu belə deyil. Hamısı kabellər vasitəsilə ötürülür və bu kabellərin çəkilməsi, sazlaşdırılması, data centerların yığılması bu bizdə IT sahəsi ilə bağlıdır. Yəni ki, database bizdə nədir? Database bu bizdə serverlərin qurulmasıdır, serverlərlə işləmə. Yəni ki, qabaq Azərbaycanda serverlər geniş yayılmamışdı, amma dünyada artıq qloballaşma getdiyinə görə indi artıq Azərbaycanda da bizdə artıq çox serverlər mövcuddur və onlar üçün peşəkar
işçilər tələb olunur, hansılar ki Azərbaycanda işləyə biləcəklər həmin bu serverlərin sazlaşdırılması. İndi hal-hazırda Azərbaycanda çox böyük çatışmamazlıq var bu sahələrdə, yəni ki bu şəbəkələrdir, bu kibir təhlükəsizliyidir və yəni ki bunlar bizə çox vacibdir indi. Sonra yəni ki IT sahəsi, yəni ki mən indi danışdım ən çətinlərdən, yəni ki bu bizdə təhlükəsizlikdir, şəbəkədir, database-dir və s. internetdir. Bir də ki IT işçinin ən aşağı səviyyələri də var. Bu bizdə ən elementar olan bu kompüterin tərkib hissələri ilə işləmək, kompüterin əməliyyat sisteminin qurulması, kompüterin idarə olunması, kompüterin tərkib hissələrinin sökülüb yığılması, yenisi ilə əvəz olunması, bunlar hamısı asılıdır IT işçidən və IT işçi bunları çalışmalıdır, hamısını qursun, sazlaşdırsın. Ümumiyyətlə ki, IT iş bu bizdə tək dəmir hissə deyil. Yəni ki, mən sizə danışdım dəmir hissələrindən, amma əslində bu tək bundan ibarət deyil. Yəni ki, məsələn, mən IT işçisi olsam, şəbəkə və kibir təhlükəsizliyi tərəfindən qurdum bütün avadanlıqları və s. Amma əgər proqramçılar olmasa, proqramçılar bizə yazmasalar softu, yəni ki, götürüb bizim belə deyək, kompüterimiza, kompüterimizin tərkib hissələrinin driverlərini yazmasa, yəni ki, qurmasa, ümumiyyən ki, hansı tətbiqlər yaratmasa proqramçılar, demək olar ki, dəmir hissəsinin də heç bir rolu olmayacaq. Yəni ki, demək istəyirəm ki, bu proqramçılar da eyni zamanda IT sahəsinə aiddirlər və onlar da öz növbəsində çox böyük rol oynayırlar və onlar da bizdə yazırlar proqramlar idarə etmək, yəni ki, bu proqramlar bizə kömək edir kompüteri idarə etmək üçün və bizdə yəni ki, insanla kompüterin arasında əlaqəni qurmağa imkanlar yaradır və əsasən belə. Əslində, yəni ki, informasiya texnologiyalar sahəsi çox geniş yayılıb və çox istifadə olunur dünyada. Bu bizdə yəni ki, əsas hissədir və IT sahəsində necə başlamaq olar? Yəqin ki, çoxunuz çoxunuzun heç bir yəni ki, məlumatı yoxdur IT sahəsindən və yaxud yəni ki, hansısa bilikləriniz artıq varsa, mən istəyərdim ki, sizə yəni ki, danışım ümumiyyən ki, IT-də ilk addımları necə etmək lazımdır və necə başlamaq olar IT sahəsində. Ümumi olaraq bizdə ilk növbədə bu gəlir nəzəri hissə. Yəni ki, IT-nin başlamaq üçün əslində ilk növbədə sizin özünüzdə maraq yaranmalıdır. Yəni ki, siz özünüz artıq fikirləşməlisiniz ki, mənə bu maraqlıdır və mən bu sahədə özümü sınav etmək istəyirəm, yoxlamaq istəyirəm və burada artıq siz nə edəcəksiniz? İlk növbədə yəqin ki, siz hansısa bir forumlarda, internetdə axtarış edəcəksiniz, oxuyacaqsınız, baxacaqsınız və ondan sonra bu bizdə nəzəri hissə sayılır. Yəni ki, haçan ki, biz sizinlə teoretik biliklər alırıq, yəni ki, biz sizinlə oxuyuruq, baxırıq, artıq hansısa bir baza toplayırıq və yaxud yəni ki, bazanı toplamasaq da artıq hansısa bir anlayışımız var IT sahədən. Əgər yəni ki, bizdə artıq maraq varsa, deməli, yəni ki, biz artıq nəsə bilirik IT-dən. Yəni ki, bu fərqli-fərqli səviyyəli məlumatlar ola bilər. Yəni ki, bu kimsə eşidir IT-də olan maaşları, kimsə eşidir IT-də olan yəni ki, iş şəraitini və bundan bu da olur onun səbəbi ki, belə deyək, insanların çoxsu IT sahəsindən maraqlanmağa başlayır. İlk növbədə bəli, bizdə nəzəri hissə gəlir. Nəzəri blok, yəni ki, biz sizinlə çalışmalıyıq, məlumatları toplayaq, oxuyaq, baxaq. Ondan sonra bizdə gəlir praktiki blok. Praktiki bloku təəssüf ki, ev şəraitində çoxumuzda almağa, yəni ki, ev şəraitində olur, amma yəni ki, təəssüf ki,
bu məlumatlar hansılar ki bizdə var internetdə və yaxud biz forumlardan, kitablardan oxuyuruq, onlar bizə bəs etmir. Praktiki işlərdə biz artıq belə deyək, bu işin peşəkarı ilə bu mövzunu müzakirə etməliyik, danışmalıyıq, o bizə başa salmalıdır, neyi necə qurmaq lazımdır, neyi necə sazlaşdırmaq lazımdır, neyi necə yığmaq lazımdır və burada artıq bizə lazımdır, belə deyək, coach. Yəni ki, bizim hansısa bir təlimçi, hansı ki, bizə çalışacaq hər şey ətraflı olaraq başa salsın, kömək eləsin və ondan sonra artıq biz sizinlə tam olaraq məntiqi tuta bilərik və həmin məntiqlə biz artıq öz biliklərimizi istifadə edə biləcəyik. Yəni ki, biz sizin artıq nəzəri tərəfindən yığmışıq bilikləri və artıq o bilikləri praktiki olaraq real mühitdə, real şəraitdə qurmağa başlayırıq və ondan sonra artıq biz sizinlə öz biliklərimizi real həyatda istifadə etməyə başlaya bilərik. Yəni ki, biz artıq işə düzələ bilərik və öz biliklərimizi, praktiki biliklərimizi real olaraq qurmağa başlayırıq. Yəni ki, tək nəzəri hissəni bilmək bu, yəni ki, bəs etmir bizə və bizə lazım həmçində praktiki biliklər olsun. Praktiki biliklərin əlində olması üçün bizdə serverlər olmalıdır, virtual mühitlər olmalıdır, virtual maşınlar və s. Ola bilər ki, hansısa bir terminlər sizin üçün çətin gəlsin və hansısa bir sözləri siz bilməyəsiniz. Bu normaldır. Gələcəkdə əgər siz özünüz yəni ki, IT sahəsində davam etmək istəsəz və özünüzü IT sahəsində görürsünüzsə, siz bütün bu terminləri artıq biləcəksiniz. Yəni ki, yavaş-yavaş oxuyacaqsınız və əzbərləyəcəksiniz. Yəni ki, bu bizdə belə deyək, praktiki və nəzəri biliklər, onlar hamısı bizə az zamanla gəlir. Yəni ki, vaxt keçdikcə biz onları hamısını topluyuruq. Hər dəfə, yəni ki, biz nəyisə oxuyanda biz sizinlə məlumatları topluyuruq və nə qədər çox bilsək, o qədər bizim üçün yaxşı olacaq. Və bundan sonra biz sizinlə danışmalıyıq. Hansı istiqamətləri bizdə IT sahəsi əsasən əhatə edir? Bu bizdə şəbəkələrdir, dizayndır və proqramlaşdırmadır. Yəni ki, bu üç əsas sahədir, hansı ki, belə deyək, ən geniş yayılıblar və ən çox istifadə olunurlar. Yəni ki, ilk növbədə biz sizinlə danışmalıyıq şəbəkələrdən. Şəbəkələr bizdə bu nədir? Mən sizə təqdimatın ilk növbəsində danışırdım ki, bizdə var şəbəkələr, məlumatlar ölkələr arasında ötürülür. A nöqtəsindən B nöqtəsinə, yəni ki, Azərbaycandan Amerikaya, ABŞ-a, Argentinaya və fərqli-fərqli ölkələrə bu məlumatlar hamısı bizdə ötürülür. Kabellər vasitəsilə və buna deyilir WWW ya da ki World Wide Web, bu dünya, ümumdünya şəbəkə toru deməkdir. Yəni ki, bu xüsusi bir tordur, hansına ki məlumatlar ötürülür və bu torun qurulması şəbəkə işçiləri tərəfindən həyata keçirilir. Yəni şəbəkə işçiləri götürürlər, sıfırdan qururlar, məsələn, verilir hansısa bina, hansısa bir ofis, 20 kompüterluq, 10 kompüterluq və şəbəkə işçisinə deyilir ki, bu kompüterləri internetə qoşmaq lazımdır, onlar düzgün olaraq arasında marşrutlaşdırılmanı sazlaşdırmaq lazımdır ki, məlumatlar düzgün şəkildə ötürülsün bizdə kompüterlər arasında. Kompüterlara icazələr verməliyik. Yəni ki, icazələr nədir? Şəbəkələr həmçində nədir? Bu bizdə məsələn, bizdə var 3 dənə kompüter bir otaqda və var 3 dənə kompüter qonşu otaqda. Yəni ki, A otağı və B otağı. Və bizdə şəbəkələrlə biz nə edə bilərik ki, A otağında, yəni ki, birinci otaqda olan kompüterlər ikinci otaqda olan kompüterləri görməsinlər və yaxud elə edə bilərik ki, bir kompüter bütün kompüterləri görsün, birini görməsin və yəni ki, biz sizinlə icazələri verə bilərik. Həmçində biz sizinlə icazələr tərəfindən verə bilərik ki, hansı istifadəçi web saytda
saytlara, web səhifələrə daxil ola bilər, məlumatları ötürə bilər, hansı web səhifələri bloklamaq olar və s. Əslində, yəni orada daha geniş sazlaşdırmalar var. Bu daha belə deyək, professional və peşəkar biliklərdir və gələcəkdə ola bilsin ki, siz bunları əldə edəsiniz. Və ondan sonra bizdə gəlir proqramlaşdırma hissəsi. Yəni şəbəkələr və proqramlaşdırma hissəsi, yəni ki proqram təminatının yaradılması, bu iki sahəsiz bizdə demək olar ki mümkün deyil şəbəkə IT-də. Ona görə ki şəbəkələr quruldu, bizə məlumatların ötürülməsi üçün məlumatlar lazımdır. Məlumatlar isə yaranır tətbiqlər tərəfindən, tətbiqləri isə yazır bizim proqramçılar. Proqramçılar bizdə, bu bizdə ki, proqram nədir? Chrome özü proqramdır, bu oyunlardır, bilmirəm, Word, PowerPoint, əməliyyat sistemin özü hamısı proqramdır, hansı ki bizdə proqram təminatının yaradıcıları tərəfindən yazılır. Proqramçıların bir neçə növü var, yəni ki, bu bizdə web proqramçılardır, sonra net proqramçılardır, yəni ki, bizdə var həmçində front-end proqramçılar, back-end proqramçılar, və ümumiyyə ki, bazaları idarə edənlər və s. Yəni ki, bizdə proqramlaşdırma sahəsi çox geniş bir sahədir və burada yəni ki, bizdə əsasən kodların yazılmasıdır. Yəni ki, bizdə belə deyək, proqramlaşdırma sahəsi bizdə əsasən yalnız oturub kodlar yazmalıdır. Yəni ki, biz sizinlə proqramlaşdırma dillərini istifadə edərək, yəni ki, bu Python-dır, C#-dır, C++-dır və sair dilləri, yəni ki, biz istifadə edirik ki, bu dillərlə biz sizinlə JavaScript məsələn, yəni ki, bu dilləri biz istifadə edərək, biz sizinlə hansı proqramlar yarada bilirik və onları idarə edə bilirik. Yəni ki, biz sizinlə o proqramlaşdırma dilləri istifadə edirik, otururuq kompüterin qabağında və yazırıq proqramlar, tətbiqlər və s. Şəbəkələr isə bu daha çox belə deyim, işləyən yəni ki, fiziki olaraq işi xoşlayanlar üçündür, fiziki işi xoşlayanlar üçündür. Ona görə ki, şəbəkələrdə bizdə var routerlar, marşrutlayıcılar, switchlər, kommutatorlar, sonra bizdə var access pointlər, kameralar, IP telefonlar. Bunların hamısının kabelləri çəkilməlidir. Bunlar hamısı düzgün olaraq şkaflara yığılmalıdır. Bunların təhlükəsizliyi təmin olunmalıdır. Yəni ki, IT sahəsində, şəbəkələr sahəsində həmçində bizdə həm proqramlaşdırma var. O baxımdan ki, biz bu avadanlıqları hamısını proqramlaşdırmalıyıq ki, onların hamısı düzgün şəkildə işləsin və məlumatları ötürsün. Və həmçində biz sizinlə çalışmalıyıq ki, bizim belə deyək, şəbəkə düzgün qurulsun və məlumatlar düzgün şəkildə hamısı ötürülsün və burada yəni ki, kabel menecmentə düzgün olaraq yəni ki, lazımı diqqət yetirmək lazımdır. Yəni ki, burada kabel menecment nədir? Bu kabellərin düzgün şəkildə aparılması və s. Və dizayn sahəsi. Dizayn sahəsi bizdə bu ümumi, yəni ki, ən geniş yayılmış sahələrdən biridir. Burada artıq sizdə biliklər tək bəhs etmir. Burada artıq sizdə həmçində yəni ki, belə deyək, incəsənət tərəfindən qabiliyyətiniz olmalıdır ki, siz yəni ki, rəssamçılıq tərəfindən yəni ki, bilikləriniz olmalıdır və istəyiniz olmalıdır. Ona görə ki, sizdə artıq burada rənglərlə işləmək lazımdır, düzgün 3D modellərin yaradılması, 3D modellərlə işləmək, sonra yəni ki, burada, yəni ki, bu sahə artıq biraz belə deyək, şəbəkədən həmçində burada artıq rəssamçılıq da var və artıq burada həmçində qabiliyyət çox böyük rol oynayır ki, sizdə yəni ki, bacarıqlarınız olmalıdır, yəni ki, rəssamçılıq bacarıqlarınız və s. Amma əslində, əgər insan öz üzərində işləsə və dayanmadan yəni ki, praktiki olaraq öz üzərində işləsə, yəni ki, bu bacarıqları, bu bilikləri hamısını toplaya biləcək və onları da istifadə edə biləcək öz həyatında və əsasən belə. Və bundan sonra biz sizinlə nədən danışmalıyıq? Ümumi IT mütəxəssis nələr bilməlidir?
IT mütəxəssis, yəni ki, bu artıq tam peşəkar bir belə deyək, işçidir. Bu mütəxəssislər artıq yəni ki, tam olaraq bütün bilikləri alıblar. Əslində yəni ki, IT sahəsində demək olmaz ki, yəni ki, bütün bilikləri almışsınız. Yəni ki, tam bu IT sahəsi çox yeni olduğuna görə biz daim olaraq inkişaf eləməliyik. Ona görə ki, belə deyək, IT sahəsi gündən günə inkişaf edir, yeni texnologiyalar çıxır və biz hər dəfə bunların hamısını oxumalıyıq, baxmalıyıq və əzbərləməliyik ki, biz onları gələcəkdə özümüz də istifadə edə bilək. Ümumi IT mütəxəssisi bilməlidir bu, yəni ki, ən yüngül səviyyədə, yəni ki, hamı bilməlidir informasiya texnologiyalarının əsasları, yəni ki, bu kompüterin nə olduğunu, kompüterin tərkib hissələri, əməliyyat sisteminin dairə olunması, təhlükəsizlik qaydaları, yəni ki, bu kiber hücumlardan qorunmaq üçün antivirusun signatur fayllar və antivirus nə olduğunu biz sizinlə bilməliyik. Və ümumi, yəni ki, IT mütəxəssislərin bir neçə belə deyək, iqtisad yəni ki, istiqaməti var. Bu bizdə yəni ki, var dizayn tərəfindən, SMM tərəfindən, web dizayn, yəni ki, bilmirəm, SEO tərəfindən, yəni ki, SEO bu artıq idarə etmə tərəfindən, yəni ki, bizdə var ən belə deyək, yüksək səviyyələrdən biri bu SEO-dur. SEO da product management-də, hansı ki, product manager, hansı ki, artıq hazır məhsulu belə deyək, baxır, onu idarə edir. Sales, yəni ki, satır, hazır məhsulu satır və s. Yəni ki, bizdə bir neçə belə deyək, sahə var və onların öz mütəxəssisləri var və onlar hamısı bizdə IT ilə əlaqəlidir və ona görə biz sizdən çalışmalıyıq. Yəni ki, gələcəkdə biz sizdən nə edirik? İlk növbədə biz sizdən əsasları oxuyuruq və ondan sonra bu əsas, yəni ki, səviyyədə olan bilikləri əldə etdikdən sonra biz sizdən seçim edirik. Hansı sahə bizə daha uyğundur, hansı sahə bizə yaxındır və həmin sahə tərəfində biz artıq sizdən inkişaf etməyə başlayırıq və çalışırıq ki, bizdə yəni ki, hansı ki bizə daha xoşdursa, o sahədə biz inkişaf etməyə başlayırıq və orada bizdə artıq pillələr var, hansılardan ki biz artıq qalxırıq yuxarı. Və əsasən belə. IT bacarıqların həyatda tətbiqi. Əslində indiki bizim real həyatımızda mən əminliklə deyə bilərəm ki, yəni ki, hər kəs IT ilə yəni ki rastlaşıb öz həyatında və IT indi artıq insanlara bağlanıb, yəni ki istifadəçilərin, insanların hər kəsinin artıq mobil cihazları var, telefonları var, interneti var və yaxud telefon da olmasa artıq yəni ki bu IT sahəsi o qədər geniş yayılıb ki, bu telefon və s. olmasa da kimsə poçta gedir, orada terminallarla ödəniş edir, avtobus Bakı kartı ödəyəndə bunlar hamısı artıq IT-dir. Yəni ki, biz sizinlə artıq texnika ilə işləyirik, biz hansısa məlumatı belə deyək, kompüterə ötürürük və onları ondan əldə edirik. IT sahəsi əslində həddindən artıq böyük bir sahələri qeyd edir, yəni ki, əhatə edir. Bu bizdə yəni ki, ilk növbədə ola bilər hərbi. Hərbidə yəqin ki, nə üzərində deyə bilərəm. İndi artıq hərbidə çox böyük rol oynayır kiber təhlükəsizlik. Nəyə görə? Ona görə ki, artıq pilotsuz belə deyək, layihələr həyata keçirilir. Yəni ki, artıq pilotsuz tanklar, pilotsuz helikopterlar istifadə olunur və ən əsası pilotsuz uçuş aparatları. Bunların hamısının proqramlaşdırılması, yəni ki, bunların hamısının proqramların yazılması, bunların hamısı proqramçılar tərəfindən həyata keçirilir. Kabellərin düzgün olaraq aparılması, qoşulması, kameraların birləşməsi, plataların yığılması, bunlar artıq IT işçiləri tərəfindən, yəni ki, bu dəmirlə işləyən işçilər tərəfindən həyata keçirilir. Və yəni ki, artıq egzoskeletlər var, hansılar ki bizə köməklik edirlər. Robotlar var, yəni ki, hərbidə həmçində var bu mina təmizləyici robotlar, hansılar ki pultlarla idarə olunur və həmin pultların proqramlaşdırılması proqramçılar tərəfindən həyata keçirilir. Və həmin pult məlumatları ötürməlidir,
bizim bu mina təmizləyici maşını və məlumatları ötürmək üçün bizdə şəbəkə yaranmalıdır və həmin şəbəkəni artıq yaradır şəbəkəçi və yəni ki, bu sahələr hamısı birləşir də bir-birinlə və həmçində bu mina təmizləyici maşının dizaynı yaradılmalıdır. Bu artıq dizaynerlər tərəfindən icra olunur. Yəni ki, siz görə bilərsiniz ki, bu üç sahə hamısı bir-birinə bağlıdır və yalnız bir sahədə istifadə oluna bilər. Yəni ki, bir sahədə hər üç IT sahəsi istifadə olunur. Həmçində tibdə. İndi hazırda yeni nəsil tibb avadanlıqların hamısının hansı bir proqramları var. Bu həm diş klinikaları, yəni ki, stomatoloji klinikalarında istifadə olunan avadanlıqlardır. Orada hamısının, yəni ki, bütün artıq belə deyək ki, stomatologların hamısında yəni ki, pultlar var, onlar idarə edirlər kresloları və s. Yəni ki, sürətləri və s. Onlar hamısını idarə edirlər MRT cihazları və s. Yəni ki, ümumi bütün tibb avadanlıqların hamısı bizdə artıq yəni ki, proqramları var. Onlar hamısı işləməlidir və həmçində kabellər çəkilir, şəbəkəyə qoşulurlar, şəbəkə ilə idarə olunurlar və bu bizə yəni ki, bu sahədə əgər biz inkişaf etmək istəyiriksə, məsələn, biz gələcəkdə sizinlə istəyirik tibb işçisi olaq, həkim olaq, biz artıq IT-dən bilikli olmalıyıq ki, sonra ki, məsələn, bizdə diş masasının, belə deyim, stomatoloji masasının proqramı Windows əməliyyat sistemi ilə yazılanda biz yəni ki, başa düşək ki, bunu necə idarə etmək olar və bu ilə nələr etmək olar. Təhsil sahəsində indi hal-hazırda demək olar ki, IT-siz mümkün deyil. Ona görə ki, artıq məktəb səviyyəsindən başlayaraq biz sizi ilə öyrənirik bu təqdimatların yaradılması, kompüterdə hansısa bir faylların, qovluqların yaradılması, şəkillərin ötürülməsi. Bunlar hamısı artıq məktəb səviyyəsindən biz alırıq bu bilikləri və bizə artıq bunlar lazımdır. Təhsildə həmçində bu sizə köməklik edəcək universitetdə hansısa bir siyahıların yaradılması üçün, sonra sənədlərin yaradılması üçün, kurs işlərin yazılması üçün və yaxşı bir təqdimatların yaranması üçün, yəni ki, bu ofis tətbiqlərindən gedir söhbət və həmçində siz seçdiyiniz peşədən asılı olaraq indi demək olar ki, bütün peşələrdə bu şəbəkələrdən və kompüter çox böyük bir asıllıq yaranıb. Yəni ki, məsələn, siz gedirsiniz, indi bütün fakültələr, yəni ki, bütün universitetlərdə var IT fakültələri, hansında ki, bizdə IT bilikləri mütləq şəkildə olmalıdır və biz onları toplamalıyıq. Ondan sonra bizdə gəlir marketing. Marketing bu bizdən satışdır. Satış və həmçində reklamdır. Yəni ki, düzgün marketoloq bizdə indi artıq marketing internetsiz mümkün deyil. Ona görə ki, istifadəçilərin çoxu hal-hazırda dünyada hamısı telefondan istifadə edir. Yəni ki, telefondan istifadə edir, bu bizdə nə deməkdir? Telefon, notebook, fərdi kompüter, bu fərq etmir. Yəni ki, hamısı indi, məsələn, özünüz də avtobusda gedəndə, metroda gedəndə, hər yerdə görə bilirsiniz ki, hamının əlində telefon, planşet, notebook var və hamı artıq sosial şəbəkələrdən asılıdır və bütün günü orada keçirdilər öz vaxtlarını və ona görə marketing artıq demək olar ki, tam olaraq keçib IT, yəni internetə və biz çalışırıq maksimum tərəfdən, yəni ki, reklamlar edək, məlumatları ötürək və bunların hamısının qurulması, düzgün olaraq reklamların yerləşdirilməsi, bu reklamların qurulması üçün istifadə olunan tətbiqlər, düzgün olaraq təqdimatların yaradılması, bunlar hamısı artıq marketing tərəfindən icra olunur və marketing tərəfindən idarə olunur. Mühəndislik sahəsi isə bizdə artıq yəni ki, bu işin professionallarına aiddir. Yəni ki, mühəndislik sahəsində biz artıq sizi ilə məsələn, yəni ki, artıq əslində yəni ki, fərqi yoxdur, yəni ki, hansı mühəndisliyidir. Ona görə ki, bütün belə deyək, avadanlıqlar hansılar ki, indi hal-hazırda istehsal olunur, həmin bu kondisioner olsun, bilmirəm, yəni ki, mikrofon olsun, nə olur olsun, hamısının proqramı var
və həmin proqramlar yazılıb, silinir, yenilənir və biz bunların hamısını bilməliyik ki, sonra gələcəkdə öz iş sahəmizdə bunları istifadə edək. Və bu çox az bir, yəni ki, iş sahələridir, hansılarında ki, biz sizi ilə həmin bu bilikləri, IT-dən aldığımız bilikləri istifadə edə bilərik. Yəni ki, məktəbdə, universitetdə, akademiyada, tibb yəni ki, sahəsində, marketingdə, hərbidə, mühəndislikdə, nəqliyyatda, hər yerdə bizdə yəni ki, IT sahəsi lazımdır. Nəqliyyatda, yəni ki, bilirsiniz ki, Bakı Nəqliyyat Agentliyi hər bir nöqtəyə kameralar quraşdırır və s. və o kameralar hamısı məlumatları bir mərkəzə ötürür və bu artıq şəbəkəçilərin işidir. Yəni şəbəkəçilər düzgün olaraq şəbəkələri tənzimləyib ki, bu kameralar hamısı Bakının fərqli-fərqli nöqtələrində yerləşib və məlumatları hamısını düzgün olaraq bir mərkəzə ötürür. Yəni ki, burada Azərbaycanda bu nəqliyyatın intellektual idarə etmə mərkəzinə və bütün kameralar hamısı bir nöqtədə toplaşır və oradan idarə olunur və məlumatlar onlara ötürür. Bu özü bir şəbəkədir və bunu bizdə adi insanlar qurur və siz də onu qurmağa bacaracaqsınız əgər siz bu sahədə oxuyacaqsınız və biliklər əldə edəcəksiniz. Mən buna inanıram. Və step Akademiya, yəni ki, Step IT Akademiya ilk addımını atmaqda necə kömək edir? Step IT Akademiya sizə həddən artıq böyük bir imkanlar verəcək bu belə deyək, IT-də addımların atılması üçün. Ona görə ki, Step-in çox gözəl bir proqramı var. Ona görə ki, Step nəzərə alır ki, istifadəçilərin və tələbələrin çoxu bizdə 0-cı səviyyədən gəlir. Yəni ki, demək olar ki, 0-cı səviyyədən gəlir və ondan sonra daha belə deyək, çox biliklər əldə edirlər və inkişaf edirlər. Və bizim proqramımız sırf, yəni ki, 0-cı səviyyəyə yönləndirilir. Yəni ki, biz sizi ilə başlayırıq ən başlanğıc səviyyədən və davam edirik peşəkar səviyyəyə kimi. Və bizim proqramımız çox belə deyək, düzgün şəkildə qurulub ki, heç kəsə çətin gəlməsin o və hər kəs o proqramla oxuya bilsin və təhsil ala bilsin. Step, yəni ki, kompüter akademiyası hansı, yəni ki, tərəfdən sizə tam olaraq biliklər veriləcək IT sahəsindən. Ona görə ki, Step kompüter akademiyası bütün yaş qrupları və bütün yaş kateqoriyalarını əhatə edir. Bu bizdə nədir? Yəni ki, bu bizdə first stepdir, yəni kiçik kompüter akademiyası, first step. Yəni ki, bu bizdə uşaqlıqdan IT-yə marağı olanların, yəni ki, bu uşaqlar üçün nəzərdə tutulmuş bir proqramlardır. Yəni ki, 8-9 yaşdan Step kompüter akademiyası tələbələrə artıq bu sahədə biliklər verilir. Və yəni ki, 9-8 yaşda artıq bizdə tələbələr, yəni ki, proqramlar yaza bilir, oyunlar yaza bilir. Ondan sonra kiçik kompüter akademiyası hansı ki, tələbələrə seçim etməyə kömək edir. Yəni ki, biz sizlə danışdıq ki, bizdə var 3 əsas sahə. Bu bizdə peşəkar kompüter, bu bizdə dizayndır, şəbəkələrdir və proqramlaşdırmadır. Və kiçik kompüter akademiyasında bizdə uşaqlar 10 yaşından 15 yaşına kimi keçirlər hər 3 sahəni və ondan sonra özləri seçim edirlər ki, onlara hansı sahə daha uyğundur. Ondan sonra gəlir bootcamp. Bootcamp bu bizdə intensiv kurslarıdır. Bu əsasən nəzərdə tutulub o belə deyək, insanlar üçün hansılar ki, bizdə belə deyək, IT sahəsindən bilikləri yoxdur və özlərini sınaqdan keçirmək istəyirlər ki, onlara bu sahə xoşdur yoxsa yox və həmçində bootcamp bizdə çox intensiv şəkildə insana lazım olan əsas baza biliklərini verir ki, həmin baza bilikləri ilə biz artıq sizinlə inkişaf edə biləcək və daha belə deyək,
böyük üstünlükler elde edəcək və daha çox biliklər elde edə biləcək. Bootcamp bizdə yenə də 3 sahədir. Yəni ki, bu bizdə proqramlaşdırmadır, dizayndır və IT-dir. Yəni ki, biz burada 3 sahədən birini seçərək özümüzü sınavdan keçirdə bilərik ki, hansı belə deyək, sahə bizə daha uyğundur və bizə daha xoşdur. Yəni ki, keçirsiniz IT-ni, gördünüz ki, IT-ni keçəndən sonra sizə xoş deyil, keçirsiniz proqramlaşdırmaya. Və yəni ki, buna əsasən siz artıq biliklər toplayırsınız. Və əsasən belə. Sonra gəlir Peşəkar Kompüter Akademiyası və Peşəkar Kompüter Akademiyasında bizdə 3 əsas sahə var və burada bizdə yəni ki, yenə də proqram təminatının yaradılması, sonra bizdə gəlir şəbəkələr və kiber təhlükəsizlik və qrafik dizayn fakültəsi və burada artıq 2 il yarım ərzində 15 yaşdan 55 yaşa kimi tələbələr hər bir biliklər əldə edə biləcək. Və əsasən belə. Yəni ki, STEP-in əsas məqsədi sizə bu sahələrdən biliklər verməkdir və siz bunların hamısını oxuyacaqsınız və biləcəksiniz. Və əsasən belə. Bəlkə kiminsə hansısa bir sualı var. Heç kəsdə sualı yoxdur. Heç bir sual yoxdur, mən başa düşürəm və heç kəs heç nə öyrənmək istəmir, sual vermək istəmir. Və onda gəlin bitirək efiri və yəni ki, əgər heç bir sualınız yoxdursa, hər kəsə çox sağ olun, sağ olun.